FETÖ terror təşkilatının rəhbəri 1999-cu ildən Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında yaşayan əslən Türkiyəli Fətullah Gülən 83 yaşında ölüb. Onun ölümü FETÖ terror təşkilatına bundan sonra kimin rəhbərlik edəcəyini də gündəmə gətirib. Heç şübhəsiz milyardlarla gəlirə sahib olan FETÖ təşkilatının Fətullah Gülənin ölümü ilə başsız qalacağını düşünmək də sadəlövhlük olardı. Hazırda xarici medianın əsas manşet mövzularından biri də məhz bu məsələdir. FETÖ-ya kim rəhbərlik edəcək? Bildirilir ki, təşkilata rəhbərlik edəcək şanslı namizədlər Fətullah Gülənin ən yaxın adamlarıdır. Bəs onlar kimlərdir? Fətullah Gülənin katibi Cevdət Türkyolunun, təşkilatın maliyyə müdiri Mustafa Özcanın, sosial media məsələləri ilə məşğul olan Osman Şimşəyin və təşkilatın mətbuat işlərinin kuratoru Əkrəm Dumanlının əsas namizədlər olduğu qeyd olunur. Hazırda dünyanın 100-dən artıq ölkəsində FETÖ-çulara məxsus 1500-ə yaxın universitet, məktəb, müxtəlif təhsil mərkəzləri fəaliyyət göstərir. Eyni zamanda FETÖ-çular dünyanın ən gəlirli biznes sahələrində milyardlarla vəsaitə sahibdirlər. Xüsusilə qeyd edək ki, Fətullah Gülənin himayəçiliyi ilə onun tərəfdarları 2016-cı ildə Türkiyədə dövlət çevrilişinə cəhd etmişdi. Nəticədə yüzlərlə Türkiyə vətəndaşı həyatını itirmiş və minlərlə insan yaralanmışdı. Məhz bundan sonra rəsmi Ankara FETÖ-nü terror təşkilatı elan etmişdi.